Salam. Bu videoda namaz və 5-ci sinfdən səhifə 141-də olan düzbucaqlı paralelpedin səthinin sahəsi mövzusundakı məsələ və misalların izahını verəcəm. Bundan əvvəlki videoda düzbucaqlı paralelpedin kubun tərəfləri, telləri haqqında, onların səthlərinin sahələri necə tapılır, bunun izahını vermişdim. Deməli, dərslərə başlamadan əvvəl bildirmək istəyirəm ki, videoda yuxarı sağ küncdə "İ" e düyməsində sorğu yerləşdirmişəm və bu sorğuda iştirak edərək növbəti video dərslərimizdə namaz və 5-ci sinfdən hansı mövzulara aid məsələ və misalların izahlarını görmək istəyirsiniz, bunu bildirə bilərsiniz. 1306-cı məsələdə deyilir ki, şəkildəki ölçülərdə olan düzbucaqlı prizmanın səthinin tam səthini tapın. Deməli, aşağıda belə şəkildə yerləşdirmişəm. Uzunluq a ilə işarə olunur, n b ilə işarə olunur, hündürlüyün isə hündürlüyü isə c ilə işarə eləsək, onda tam səthinin sahəsi düsturu 2 a * b, yəni uzunluğu vurulsun eni, üstə gəlinsin a * c, yəni uzunluğu vurulsun hündürlüyü, üstə gəlinsin b * c, yəni eni vurulsun hündürlüyə bərabər olur. İndi yəni bizdə məsələdə a-nın qiymətini, yəni uzunluğu verilib 4. B-nin qiymətini, yəni eni verib 2, C-nin qiymətini, yəni hündürlüyü verib 6. İndi tam səthinin sahəsini hesablayaq. Verilənləri yerinə qoyaq. Ə, əvvəlcə düsturu yazaq, düsturu yazaq. 2 rusun AB üstəgəlsin AC üstəgəlsin BC düsturu ilə hesablanır. İndi burada 2 A-nın qiyməti verilib 4, B-nin qiyməti verilib 2. üstəgəlsin a-nın qiyməti verilib 4, c-nin qiyməti verilib 6. üstəgəlsin. b-nin qiyməti verilib 2, c-nin qiyməti verilib 6. Bu da bərabərdir vurulsun. 2 vurulsun 4-ü 2-yə vuran da 8, üstəgəlsin. 4-ü 6-yə vuran da 24, üstəgəlsin. 2-ni 6-yə vuran da 12. Bu da bərabərdir 2 mötərizənin içərisinin cəmi 44 eləyir. 2-ni də 44-ə vuran da 88. Deməli düzbucaqlı paralelpetin tam səthinin sahəsi 88-ə bərabərdir. Hesablayaq ikinci misalı. İkinci misalda isə a-nın qiyməti verilib, yəni uzunluq verilib 9, n, yəni b-nin qiyməti verilib 5, c-nin qiyməti isə 4 verilib. İndi verilənləri yerinə qoyaq. Deməli onda tam sərtinin sayısı olacaq. 2 vursam a-nın qiyməti 9-dur, b-nin qiyməti 5-dir, üstə gəlsəm 4 vursun a-nın qiyməti 9, üstə gəlsəm b vursun 5 vursun 4-ə. Deməli 5 vursun 5 vurulsun 4-ə. İndi hesablayaq. Bərabərdir 2. 9u 5ə vuranda 45 üstə gəlsin. 4u 9a vuranda 36 üstə gəlsin. 5i 4ə vuranda 20. Möhtərzanın içərisi bizə verir 101. 101 də 2ə vuranda eləyir 202. Deməli, ikinci düzbucaqlı paralelpipedin tam, tam səthinin sahəsi 202-yə bərabərdir. Üçüncü düzbucaqlı paralelpipədə eyni qayda ilə hesablanır. Baxaq 1307-yə. 1307-də deyir ki, t ilin uzunluğu, birinciyə baxaq. 5 sm olan kubun bir üzünün sahəsini və tam səthinin sahəsini tapın. Kubda aşağıda şəkildə də yerləşdirmişəm. Bütün tərəflər, yəni a, b və c, yəni hündürlük, en və uzunluq bir-birinə bərabərdir və bunu a ilə işarə eləmə, eləmək olar. Onda bir üzünün sahəsi, yəni baxın, bu üzün sahəsi uzunluğu eyni a olduğuna görə deməli bir üzünün sahəsi kubda a kvadratına bərabərdir. Bir üzün sahəsi a kvadratına bərabərdir və bu a-nın qiymətini məsələdə 5 sm veribsən, onda bir üzün sahəsi 5-in kvadratı, yəni 5 vur 5-ə bərabərdir, o da bərabərdir 25 olur. Tam səthinin sahəsi isə kubda bütün üzlər Bütün üzlər bir-birinə bərabər olduğuna görə, bütün üzlərin tərəfləri bir-birinə bərabər olduğuna görə, bütün üzlərin sahələri də bir-birinə bərabərdir. Onda kubun tam səthinin sahəsini tapmaq üçün kubda 6 üzü var. Onda tam səthinin sahəsi 6a kvadratına bərabərdir. İndi 5 sm versə, onda 6 vurulsun 5-in kvadratına bərabərdir. O da bərabərdir 6 vurulsun 25-ə də bərabərdir. Cavab verir 150 santimetrinin kvadratı. Deməli, kubun bir üzünün sahəsi 25 oldu. Tam səthinin sahəsi isə 150 kvadrat santimetrə bərabər oldu. Bunun ikincisi də bu qayda ilə həll olunur. Hər misaldan bir dənə izah edirəm ki, video çox uzun olmasın. İndi 1308-ə baxaq. 1308-ə deyilir ki, Kubun bir üzünün sahəsi 25 sm kvadratdır. Onun səthinin sahəsini hesablayın. Yəni burada səthinin sahəsini deyəndə, yəni tam səthinin sahəsini hesablayı narazıdlar. Bir üzünün sahəsi dedik ki, kubda bu düsturla hesablanır. Yəni a kvadratı. Tam səthinin sahəsi isə 6 a kvadratına bərabərdir. Onda deməli, verilən 25-i biz 6-ya vursaq Çünki 6 a kvadratı demək, bu a kvadratı bir üzün sahəsi olduğuna görə, bunu elə 6 vurums bir üzün sahəsi yaza bilərik. Bir üzün sahəsini də bizə məsələnin şərtində 25 verdiyinə görə, elə 6 vurums 25 kimi yazsaq, cavab olar 150. Deməli onun tam səthinin sahəsi 150-yə bərabərdir. 1309-a baxaq. 1309-da isə deyir ki, kubun səthinin sahəsini verib 216 kvadrat santimetr, onun bir üzünün perimetrinə soruşur. Kubun səthinin sahəsi dedik tam səthinin sahəsi, yəni 6a^2 ilə hesablanır. Deməli, onda səthinin sahəsini bizə veribsə 216, onda biz 6a^2-ni bərabər edirik 216-ya. Buradan a^2 bərabər olur 216-nı 6-ya böləndə 36-ya a kvadratı 36dirsə, deməli onda a-nın qiyməti 6-dır ki, burada a kvadratı demək, yəni hansı ədəd 2 dəfə öz-özünə vuranda 36 eləyir, bu deməkdir. O da 6-dır. Və e, onun bir üzünün perimetrinə soruşur. Bir üzün perimetrinə e, kubda bir üz şəklini çəkə. Baxın, kubun bir üzü burada da göstərmişik. Kubun bu bir üzü tərəfi a olan kvadrata bərabərdir. Biz də bilirik ki, kvadratın perimetri 4a düsturu ilə hesablanır. İndi burada 4a-nın da qiymətini tapdıq ki, 6-ya bərabərdir. Gətirib yerinə qoysaq, deməli onda kubun bir üzünün perimetri 24-ə bərabər olacaq. Baxaq digər misala. 1310-da isə deyilir ki, kubun tillərinin uzunluqları cəmi 96 santimetrdir. Bu kubun tam səthinin sahəsini tapın. Deməli, kubun tillərinin uzunluqları. Kubun baxın, bütün tilləri a-ya bərabərdir. Kubda da düzbucaqlı paralelepipeddə də 12 dənə til var. Və e, tillərinin uzunluqları cəmi kubdan bütün tərəfləri e, bütün tilləri a olduğuna görə 12a düsturu ilə hesablanır. İndi tillərinin uzunluqlar cəmini 96 verib. Deməli, 12a = 96-ya. Buradan da a = 8-ə. Deməli tapdıq ki, kubun tərəfi 8-ə bərabərdir. İndi kubun tərəfi 8-dir. Bu kubun tam səthinin sahəsini istəyir. Kubda tam səthinin sahəsi burada yazmışdıq, 6a² düsturu ilə hesablanır. Yerini qoysaq 6 vuruqlu 8-in kvadratı. 8-in kvadratı 64 eləyir. 6-nı da 64-ə vuran da 384 eləyir. Deməli kubun tam səthinin sahəsi 384-ə bərabərdir. Baxaq digər misala. A, hə, baxaq, 1311-ə. Deyil, ölçüləri verilmiş düzbucaqlı paralelepipedin tam səthinin sahəsini tapın. Deməli, bunlardan da bir dənəsini eləyək. Deməli, ölçülər verilmiş, düz ölçüləri vermiş düzbucaqlı paralelepipedin tam səthinin sahəsi. Birinci misalda ölçüləri verib 15, 9 və 6. İndi tam səthinin sahəsini hesablayaq. Bunlar da əvvəlki kimi eyni qayda ilə hesablanır. Aşağıda tam səthinin üstünü vermişəm. Tam səth deməklə 2ab üstə gəlsin ac üstə gəlsin b c üstü ilə hesablayın. Burada deyək ki a-nın qiymətini birini deyək ki a-nı 15 verib, b-ni 9 verim, c-ni də 6 verim. Bunu yerinə qoyaq. 2 15 vurulsun 9 üstə gəlsin 15 vurulsun 6 üstə gəlsin b-nin qiyməti 9 vurulsun 6 İndi hesablayaq. Bərabərdir 2 vursun. 15-i 9-a vuran da 135 üstə gəlsin. 15-i 6-ya vuran da 90, üstə gəlsin 9-u da 6-ya vuran da 54. Bərabərdir 135 üstə 54 gəlir, elə 189, 189-un üstünə də 90 gəlir, elə 279. 279-u da deməli 2-nin oldu 279. 279-u da 2-yə vuranda elə yer 558. Deməli bu düzbucaqlı palet betin tam səthinin sahəsi 558-ə bərabərdir. Digərləri də yəni 2 3 4 da hamısı bu qayda ilə həll olunur. Baxaq 1312-yə. 1312-də deyilir ki, düzbucaqlı paralelepipedin üç üzünün sahələri uyğun olaraq 65 desimetr kvadratı, 72 desimetr kvadratı və 60 desimetr kvadratıdır. Onun səthinin sahəsini hesablayın. Bundan əvvəlki videomuz, videomda da düzbucaqlı paralelepipedin tam səthinin sahəsinin düsturunun hesablanmasında bildirdiyim kimi, bu üzlərin sahələri ayrı-ayrılıqdır. Baxın, məsələn, bunun sahəsi A səyə bərabərdir. Yan üzün sahəsi BC-yə bərabərdir. Üstün üzünün sahəsi AB-yə bərabərdir. Və bu sahələr hər biri baxın burada veril verilənlərdir. AB budur, AC budur, BC də bu. Yəni bu üzlərin sahələridir. Hər biri üzlərin sahələridir. Bizə də üzlərin sahələrinə 65, 72, 60 verdiyinə görə elə yerinə qoya bilərik. AB-ni götürsək 65, AC sahəsini götürsək 72, BC-ni də 60 götürsək Onda tam səhətinin sayəsi ilə 65-in e, bu cəmi hesablayaq, mötərizənin sayı 120, 65-in üstə 60 gələndə 125, ona da üstünə 72 gələndə 197. Deməli onda 2 vurulsun 197 yazırıq. 2-ni də 197-yə vuranda 394 eləyir. 394. Deməli onda Ə, tam səthinin sahəsi 394-ə bərabər olur. Baxaq digər misala. Deməli, digər misalda isə deyilir ki, yenə yəni də ölçülərini veribdir. 3.1, 3.6 və 4.3 olan düzbucaqlı paralelepipedin tam səthinin sahəsini soruşur. Yenə yəni də verilənlərin hər birini yerinə qoyuruq. 2 vurulsun A-nın qiymətini verib, deyək ki, 3.1 vurulsun B-nin qiyməti olsun 3.6 üstə gəlibsin. A-nın qiyməti 3.1 vurulsun, C-nin qiyməti olsun 4.3. Üstə gəlibsin. B-nin qiyməti 3.6, C-nin də qiyməti 4.3. Və bunları hesablayaq hər birini. 2 vurulsun mötərizənin çərçivəsində 3.1-i 3.6-ya vuranda eləyir 11. 11.16 üstə gəlsin. 3.1-i 4.3-ə vuran da eləyir 13.33 üstə gəlsin. 3.6-nı 4.3-ə vuran da eləyir 15.48. Bu cəmi hesablayıb 2-yə bursaq cavabı alarıq 79.94. İndi bu 79.94-ü bizə təkliklərə qədər yuvarlaqlaşdırmağımızı istəyir. Gəlin buranı silək, yaratsın, cavabı hesab təkliklərə qədər yuvarlaqlaşdıraq. Deməli, cavabı almışdıq tam səthinin sahəsini 79,94. Təkliklərə qədər yuvarlaqlaşdırma. Təklik budur. Deməli, təkliklərə qədər yuvarlaqlaşdırırıq. Baxırıq. Təklikdən sonra gələn rəqəm 4-dən böyükdür. Deməli, onda bunun üzərinə e, bu olur 0, yəni ə bunun üzərinə bir gəlirik, olur 80. Təkliklərə qədər qalanlar da sıfıra çevirlər. Bunlar da yazılmır. Tamdan sonra da cavab olur 80. Deməli, təkliklərə qədər yuvarlaqlaşdırsaq 80 alarıq. Baxaq 1314-də. Baxaq 1314-də. Düzbucaqlı paralelpipetin tillərinin uzunluqları cəmi 4,5 metrdir. Kubun tillərinin uzunluqları cəmi bunun 5/4 hissəsi qədərdir. Kubun tam səthinin sahəsini tapın. Deməli kubun tillərinin uzunluqları cəmi, paralelepipedin tillərinin uzunluqları cəminin 5/4 hissəsi qədərdir. 5/4 hissəsi demək, onda biz e, kubun e, düzbucaqlı paralelepipedin tillərinin uzunluqları cəminin vurmalıyıq 5/4-ə. Və bu deyilir, deməli 0 4.55-də 0.19 eləyir 3 tam 1.6. Deməli Kubun tillərinin uzunluqları cəmi 3.6-ya bərabərdir. İndi e, baxın, burda aşağıda yerləşdirmişəm. Kubun tillərinin uzunluqları cəmi 12a-dır, çünki bütün tilləri bir-birinə bərabərdir, o da a-ya bərabərdir və 12 dənə til olduğuna görə, deməli kubun tillərinin uzunluqları cəmi 12a düsturu ilə hesablanır və kubun səthinin sahəsi də 6a kvadratı düsturu ilə hesablanır. Ayata biz kubun timlərinin uzunluqları cəmi düsturundan e, tilinin uzunluğunu tapaq. Onda biz 12a-nı bərabər eləyirik 3.6-ya və a-nın uzunluğunun qiymətini tapırıq. O da eləyir 0.3. Deməli kubun tərəfi, yəni tili 0.3-ə bərabərdir. Və kubun tam səthinin sahəsini istəyir. Tam səthinin sahəsi də 6a kvadrat düsturu ilə hesaplanır. 6 vurulsun 0,3-ün kvadratına. 0,3-ü -də 2 dəfə öz-özünə vuranda 0,09 eləyir. Onu da 6-ya vuranda 0,54-ə bərabər olur. Deməli, kubun tam səthinin sahəsi 0,54-ə bərabərdir. Baxaq 1315-ə deyir ki, düzbucaqlı paralelepipedin uzunluğu 15 santimetrdir. Hündürlüyü uzunluğunun 0.6 hissəsini, eni isə hündürlüyünün 0.8 hissəsini təşkil edir. Bu paralelepipedin səthinin sahəsini tapın. Deməli, uzunluğu 15-dir. Şəkildə də uzunluğu, Baxın, uzunluğu Deməli, A ilə işarə eliyibdi. Baxın, uzunluq A ilə işarə olunub. Deməli, A-nın qiyməti A-nın qiyməti 15-ə bərabərdir. Uzunluğu 15-dir. Hündürlüyü uzunluğu onun 0.6 6 hissəsidir. Hündürlüyü C ilə işarə eləyiblər. Deməli, hündürlük C-dir. 15-in, yəni uzunluğunun 0,6 hissəsi demək. Yəni uzunluğun 15-i vurulur 0,6-ya. O da eləyir 9. Deməli, daha sonra Bir də hündürlüyü e, eni tapmalıyıq. Deyir eni isə hündürlüyünün 0.8 hissəsini təşkil edir. Eni də şəkildə b ilə işarə eləyiblər. Yəni b də bərabər olur hündürlüyünün 0.8 hissəsi. Hündürlük hündürlüyü tapdıq ki 9dur. Deməli 9u vururuq 0.8-ə. Bu da eləyir 7.2. İndi e, tapmalıyıq bu paralelpetin səthinin sahəsidir. Yəni tam səthinin sahəsidir. Tam səthinin sahəsi isə bu düsturla hesablanır, yazılı başağda. Onda S bərabər olur, verilənlərin hər birini yerinə qoyaq. 2. A-nın qiyməti 15, B-nin qiyməti tapdıq 7.2. Üstəgəl A-nın qiyməti 15, C-nin qiyməti 9. Üstəgəlsin B-nin qiyməti 7.2, C-nin qiyməti 9. İndi bunu hesablayaq. Bərabərdir 2 vurulsun 15-i 7.2-yə vururuq. Deməli, eləyir 108. Üstə gəlir. 15-i 9-a vururuq, eləyir 135. Üstə gəlir. 7.2-ni 9-a vururuq, eləyir 64.8. İndi mötərizənin içərisinin cəmi Elədir. 307,8. 307,8-i də 2-yə vuranda, deməli, cavabı alırıq 2-ni də 307,8-ə qonda cavabı alırıq 615,6. Deməli, düzbucaqlı palet betinin səthinin sahəsi 615,6-ya bərabərdir. 116 yox, 615,6-ya bərabərdir. Bu qədər. Ə videonu bəyənməyinizsə kanalıma abunə olmağı və mənə dəstək olmağı unutmayın, sağ olun.